Salam, bugünkü mövzumuz mənim AliExpress-dən Geekman adlı mağazadan aldığım Xeon Smooth 4-dür. Əjdaha Gimbal. Mağazanın birbaşa linkini aşağıda yerləşdirirəm, info bölməsində baxa bilərsiniz. Bu Əjdaha Gimbal belə bir qutuda gəlir. Qutunun içərisində isə daha bir qutu var. Möhkəm köpük materialından hazırlanmış bir qutudur. Məncə elə harasa gedəndə bu qutunu götürüb aparmaq olar. Çox əlverişli bir qutudur. Yəni, əlavə çantaya ehtiyac yoxdur. Qutunun içərisindən bir ədəd Xeon Smooth 4 üçün belə bir tripod çıxır. Bir ədəd USB Type-C kabeli və bir ədəd həmin o gördüyünüz bu əjdaha Xeon Smooth 4 çıxır. Günümüzdə mobil telefonların kameralarına çox üstünlük veririk. Əgər onlardan professional bir çəkiliş gözləyiriksə, bizə lazım olan məhz elə bu əjdahadır. Bu üç çoxlu mexaniki stabilizatora mən əjdaha deyirəm. Telefonlara nə qədər optik və yaxud elektron sabitləyici yerləşdirsələr də müəyyən əsmələr, titrəmələr və hər hansı bir deformasiyalar olur. Amma dostlar, deyim ki, bu gimbal həmin o çəkim zamanı əsmələri, titrəmələri və deformasiyaları minimuma endirir deyə bilərəm. Qaç, tullan, istəyirsən dağadaşa çıx, yenə də öz stabilizasiyasını müvəffəqiyyətlə qoruyur. Hərdin əlində gimballa çəkiliş yerinə mənə qəribə baxırlar. Gimbal ZH Play applikasiyasına işləyir. iPhone-larda isə həm ZH Play, həm də Filmic Pro applikasiyasına inteqrasiya ediblər. 6 inç ekran ölçüsü və 210 qrama qədər bütün telefonlarda, həmçinin də GoPro-da istifadə edə bilərsiniz. Hətta çox adam var ki, bu gimbalın bu hissəsini çıxardır, 3D printer vasitəsilə yeni bir altlıq düzəldib, kompakt kameralarda istifadə edir. İdeya. Gimbalın 2 ədədi mühərriki var, burada və burada. Məsələ görülən göstəricidən artıq qabaritlərdə istifadə ediləndə təxmini 30 dəqiqə, 25 dəqiqə sonra bu mühərriklər qızmağa başlayır və gimbal özünü qoruma rejiminə keçirir, işi dayandırır. Dediyim kimi, gimbalı bütün telefonlarda istifadə edə bilərsiniz. Amma bəzi Android əməliyyat sistemli telefonlarda ümumiyyətlə proqram təminatını dəstəklənmir, bəzilərində isə 70-80% dəstəkləyir. Xeon Smooth 4-ün dəstəklədiyi telefonlara Xeon-un linkini aşağıda yenə info bölməsinə yerləşdirəcəm. Oradan da buna da baxa bilərsiniz, hansı Android modelləri dəstəkləyir. Bugün biz bu gimbalı Apple iPhone 7 telefonunda yoxlayacağıq. Amma gəlin əvvəlcə bunun üzərindəki düymələrə nəzər salaq. Burada isə yandırıb söndürmə butonu yerləşdiriblər. 4 ədəd LED işığı var, şarjı göstərir. Və burada pan funksiyası və kilidləmə funksiyası var. Kilidləmə funksiyası odur ki, telefonu bir istiqamətə kilidləyib, ondan sonra bunu hara fırlatsaq da telefon eyni istiqamətdə qalır. Pan funksiyası isə odur ki, telefon axın istiqamətində hərəkət eləyir. Yumşaq hərəkətləri idarə etmək üçün bu düyməni pan funksiyasına qoymaq lazımdır. Burada sonsuz dönmə bucağına malik bir joystick yerləşdiriblər. Burada da həmçinin yenə bir joystick yerləşdiriblər menyunu idarə etmək üçün. Bu joysticklə həm bokeh effektini, həm də zoom effektini idarə edə bilirsiniz. Burada menyu düyməsidir gördüyünüz kimi, burada display düyməsidir. Display, yəni orada displaydə göstərilən məlumatı bu düymə ilə itirə bilərsiniz ki, sistem maneçilik törətməsin və s. funksionallığı var. Bu düymə həm bokeh effektini, həm də zoom effektini bu joystick vasitəsilə artıb azaltmağa kömək eləyir. Joystick artırıb azaldır, bu isə rejimi dəyişir. Burada da gördüyünüz kimi foto və video çəkilişlər üçün nəzərdə tutulmuş düymələr yerləşdirilib. Arxasında iki ədəd belə bir düymə var. Bu düymə aşağı basıb saxlayanda həm gimbal apardığınız ox üzərində hərəkət eləyir. Əgər bu düyməyə basıb saxlamasanız, telefon stabil olaraq bir nöqtədə qalacaq bu gimbalı hara tərpətsəz də. Bu isə mühərrikləri kilidləyir, ani hərəkət zamanı sizə kömək eləyir gimbalı tərpətməyə. Ani hərəkətlərdə çəkim zamanı sizə kömək eləyə bilir. Və bunun belə bir funksiyası var, əgər siz ox istiqamətində telefonu əysəniz, bu düyməni iki dəfə basıb saxlamaqla gimbal yenə əvvəlki standart vəziyyətinə qayıdır. İndi də gəlin keçək, menyuya baxaq, telefonu qoşaq və menyuya baxaq. Dostlar, proqramdan ZY Play idi, üzülürsən, biz hal-hazırda o proqrama daxil oluruq və proqram açılır. Artıq proqram avadanlığı tanıdı və telefonu özünü tanıtdırdı. Menyuda çox funksiyalar var, kamera ən geniş funksiyadır mənim fikrimcə, ona görə kameranı ayağının axırda keçərik, keçək flaşə. Flaşı auto rejimində qoya bilirik, yandıra bilirik və sabit işıq rejimi keçirdə bilirik. Burada vaxt rejimi var, 2 saniyə, 5 saniyə, 10 saniyə vaxt intervalı təyin edə bilirik, ondan sonra çəkilişə başlaya bilirik. Telefonun icazə verdiyi qədər burada HDR funksiyası var, HDR funksiyasını yandırıb söndürə bilirik.
Ondan sonra ağ-qara balansı var, hansı ki buludlu, günəşli və s. rejimlərə qoya bilirik bunu. Məncə elə ən yaxşısı avto rejimidir. Və dostlar, keçirik telefonun icazə verdiyi video keyfiyyətə. Hansı ki, mən çox vaxt 1080p 60fps-ni istifadə edirəm. Telefonun funksionallığı cəhətdən istənilən video keyfiyyəti seçə bilirik. Manual rejimdə istədiyimiz ayarları qoya bilirik. ISO, diafragma və s. ayarları özümüz tənzimləyə bilirik. Bir var gedirik, bir var qaçırıq. Gedəndə walking rejiminə qoyuruq, qaçanda isə motion rejiminə qoyuruq. Buna görə zoom bizə kömək edir kadrlara daha dəqiq tutmağa. Mənim ən sevimli filtrlərim, belə deyim. Ən sevimli rejimlərdən biri də mənim üçün burada filtrlərdir. İstədiyimiz videoya istədiyimiz effekti verə bilirik. Məncə videoya daha da rəng qatır deyərdim. Və ayarlar dostlar, ayarlarda bəzi ayarlar eləyə bilirik, grid qoya bilirik, telefonun optik sabitləyicisini yandırıb söndürə bilirik və s. Generalda yuxarıda göstərilən ayarda isə avadanlığın adı, modeli və proqram təminat versiyası var. Keçək kameraya dostlar. Kamerada ilkin olaraq 180 dərəcə panorama şəkildən başlayırıq. 180 dərəcə panorama şəkil çəkə bilir bu. Və xatırladım ki, mühərrik özü hərəkət edir. Başlayaq. 1 2 3 Və budur panorama şəkil. Bunu 7 rejimli şəkildə də qoya bilərsiniz. Və 3x3 pano, 3 sağdan, 3 ortadan, 3 soldan şəkil çəkib daha geniş formatlı bir şəkil ortaya çıxardır. Multi-expo nədir? Tutaq ki, qarşınızda bir divan var. Sağ tərəfdə oturub şəkil çəkirsiniz. Sonra sol tərəfdə oturub şəkil çəkirsiniz. Və şəkil avtomatik birləşir. Eyni adam, eyni divanda sağda və solda oturmuş olur. Və bəli, belə bir effekt yaranır. Long-expo. Long-expo nədir? Tutaq ki, yolda gedən maşınları şəkilini çəkəndə işıqları sürüşkən şəkildər olaraq. Bax, o long-expo ilə bunu çəkə bilərsiniz. Slow-motion, time-lapse. Və no-time-lapse. Bizim əvvəldən təyin etdiyimiz A və B nöqtələri arasında, əvvəldən təyin etdiyimiz vaxt əsnasında time-lapse edilir. Gəldik vertiko-ya. Vertiko, tutaq ki, arxada bir ev var və qabaqda isə bir adam. Həmin adamı stabil saxlayır, arxadakı evi isə zoom in və zoom out, yəni yaxınlaşdırıb uzaqlaşdırır. Bu da vertiko effekti. Üzürlü sayın, ev şəraitindən olaraq effektlərin bəzilərini göstərə bilmədim. Hə dostlar, bu da Xeon Smooth 4. Abunə olmağa və like eləməyə yaddan çıxartmayın. İmkanınız olsa videomu paylaşın. Hələlik, Allah əmanət olun. Növbəti videolarda inşallah görüşmək üzrə. Salamat qalın dostlar.